Hudey, Metin, Hırdavat. Hiçbir xərc tələb edilmədən sifarişlər birbaşa ünvana çatdırılır. Sən gəlmə, biz gətirərik. Metin Hırdavat. Hafqa ləqəbli Hafiz Məmmədov adlı iş adamı Ədliyyə Nazirliyinin İcra Baş İdarəsinin rəisi 3-cü dərəcəli dövlət ədliyyə müşaviri Nurəddin Mustafayevla adının hallanmasına münasibət bildirib. Stat. Güya yazırlar ki, tələbkar olduğum qətnamənin icrası ilə bağlı generala 100 min manat pul vermişəm. Həqiqətən mən bu məsələlərdən məlumatsızam. Bizim heç vaxt belə məsələlərdə problemimiz ola bilməz. Bizim kiminlə problemimiz var ki? Hafiz Məmmədov general Nurəddin Mustafayev ilə şəxsi münasibətlərinin olub-olmamasından da danışır. Şəxsi tanışlığım yoxdur. Onun harada işlədiyini bilirdim. Kim olduğunu yaxşı tanıyıram. Xatırladaq ki, tanınmış vəkil Adəm Məmmədov, vəkil İsmail Kəngərlinin adından general Nurəddin Mustafayevin işdən çıxarılmasının səbəbini sözü gedən məsələ ilə bağlı olduğunu iddia edib. Bugün Respublikaçı Alternativ Partiyasının qurultayda seçilmiş siyasi komitəsinin ilk iclası keçirilib. Bu barədə Natiq Cəfərli özünün Facebook səhifəsində bildirib. Onun sözlərinə görə uzun müzakirələrdən sonra İlqar Məmmədov yenidən sədr seçilib. ARB telekanalı tanınmış teleaparacı Rövşanəni işdən çıxarıb. Xəbəri təsdiqləyən aparıcı bildirib ki, işdən çıxarılması ilə bağlı heç bir səbəb göstərilməyib. Stat. Pandemiya dövründə müqaviləyə xitam verilməsi nə dərəcədə doğrudur? Bu qanunla necə tənzimlənir, onu bilmirəm. Hətta bu pandemiya dönəmində işçilərin işdən çıxarılmaması ilə bağlı dövlət başçısının tövsiyəsi də var. Lakin bildiyim tək şey odur ki, müqaviləyə xitam verilib. Konkret heç bir səbəb yoxdur. ARB-dən ayrılan tək mən deyiləm. Bir neçə aparıcı işdən çıxıb. Rövşana qeyd edib ki, telekanalda mənə verilişin reytinginin aşağı olduğunu dedilər. Ola bilər, mənə maraqlıdır ki, bütün sosial şəbəkələrdə veriliş yayınlanan günün sabahı trendə düşən kadrlarım olur. Reyting efirə çıxıb ağzına gələn danışmaq deyil. Veriliş xınayaqda məclisi də deyil. Verilişdə bağırmaq, söz atmaq, reyting yığmaqdırsa, mən onu bacarmayacağım, deyə aparıcı bildirib. Bakıda gecə saatlarında restoranların birində kriminal aləmin nümayəndələrinin toplantısı keçirildi. Bandotelin əməkdaşları həmin toplantıya baskın ediblər. Əməliyyat nəticəsində 100-ə yaxın şəxs saxlanılıb. Hazırda əməliyyat tədbirləri davam etdirilir. Məsələ ilə əlaqədar Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov bildirib ki, əməliyyat davam edir və nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Bir neçə gündür Facebookda canlı yayım açaraq hakimiyyəti və məmurları sərt tənqid edən yazıçı Kəramət Böyüköl polislər tərəfindən saxlanılıb. Polis əməkdaşları onun evinə qonşuların şikayəti əsasında gəldiklərini bildiriblər, daha sonra polis əməkdaşlarından biri ona yaxınlaşaraq telefonu əlindən alıb və canlı yayım dayandırılıb. Sonradan bildirilib ki, yazıcını Yasamal rayon 28-ci polis bölməsinə aparıblar. Bölmədən deyilib ki, sərxoşluqdan çıxarmaq üçün xəstəxanaya aparılıb, sonra isə gün ərzində bölməyə gətiriləcək. Xatırladaq ki, sosial şəbəkələrdə yayılan məlumatlara görə gənc yazıçının çox ciddi ailə və sosial problemləri var, hətta özünü öldürəcəyi haqda günlərdir xəbərdarlıq edirdi. Koronavirus pandemiyasının başladığı Çinin Wuhan şəhərində 7000 nəfərin iştirakı ilə hovuz şənliyinin keçirilməsi dünyada gündəm olub. Ötən həftə sonu Wuhanda Maya Beach Aquaparkı hovuz şənliyi təşkil edərək minlərlə insanı qonaq edib. Şənlikdə maska və sosial məsafə qaydalarına riayət olunmaması sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Şənlikdən olan video görüntüləri YouTube-da yayımlayıblar.